Bunların bu mənhəc qışqıranlar var, şeyxləri və onların mislində olanlar, minvalında olanlar. Onların dərdi, azarı, nə deyirlər ona? Onların problemi, o bidət əhli deyirsən, o deyil. Əgər söhbət budursa, Allahın rızası, ibadət edir, kişi ibadət edir, Allaha yaxınlaşır, qəsdi Allahdır. Qardaş, sən bu tutduğun yol var, deyir sənin mənhəci, bidət əhlindən müamilə, rəftar. Niyə bunu hamı ilə eləmirsən? Niyə gücün çatmır hamı ilə eləməyə? Niyə bizim o siravi qardaşlar var, yetim cəmaatımız, yazıqlar, belə deyək də, bu ifadə səhiyyidirsə ibarə. Adam yandığından deyir bunu. Niyə onların başında çartlayıb bu? Niyə qardaş sən bunu o imkanlı qardaşlar var, pullu qardaşlar, müsəlmanlar. Sən bu rəftarı niyə onlarla eləmirsən ki? Qardaş, toyuna da gedirsən, əqiqində də iştirak edirsən, qız da verirsən, qız da alırsan, restoranda da oturursan, yemək yeyirsən, içirsən. Mən indi durum adları deyim sənə, kimlərlə belə eləyirlər. Qardaş, Adilə də qulaq asır, mənə də qulaq asır, o birisine də indi, filan kəsə də qulaq asır, filan kəsə də qulaq asır. Sənə zəng eləyir. Gəl oturaq. Qardaş, o görüş yerinə ondan qabaq sən gedirsən. Niyə pulludur ona görə? Gələndə qucaqlaşıb öpüşürsən ondan. Salam vermək nədir? Qucaqlaşıb öpüşürsən. Çünki sənin duxun çatmır ondan o müamiləni aparasan. Pulu var ona görə. Bu mənhəc söhbəti niyə bizim bu yetim qardaşların başına çatladı ki? Çatlamalıdır ki? Sən bu rəftarı yoxdur ibadəti. İbadəti sən niyə elə mənlə eləyirsən ki? Mənlə eləyib Allaha yaxınlaşırsan. Get hamı ilə elə də. Bunu belə demirəm, Emil. Bunun adları deyim. Bir deyil, onlarladır. Ona gücü çatmaz onunla bu rəftar eləsin. Nə deyərlər sənə? Biri zəng eləsin. İmkanlı qardaş. Oğlunun yaxud qızının toyuna çağırsın. Onlardan birini. Və bu zəng eləyən qardaşlar nə bilim falan kəslərə qulaq asır. Onların cərh etdiyi, təbdi etdiyi adamlara. Qaça-qaça gələcək toyuna onun. Qaça-qaça. Yox gəlməyəcək, çıxıb desin ki gəlmərəm, yox. Mən çıxım adları deyim sənə. Elhamdülillah. Düz deyirlər. Mən alim deyiləm.